Gəlin piktoqraflara aid çalışma edək. Mən bunu Yenəxan Akademi çalışması üzərindən edəcəm. Sualda deyilir ki, iyunda hansı şəhərdəki günəşli günlərin sayı Venesiya şəhərindəki günəşli günlərin sayından azdır. Aşağıdakı piktoqrafa baxsaq görərik ki, hər günəş şəkli 6 günəşli günü təmsil edir. Biz deməliyik ki, iyun ayında Venesiya şəhərindəki günəşli günlərin sayından az günəşli gün. Venesiya şəhəri budur. Venesiya şəhərinin, gəlin baxaq, 1, 2, 3, 4, 5 günəş şəkli var. Bunların hər biri 6 günəşli günü təmsil edir. 5 dəfə 6. Venesiya şəhərində iyun ayında 30 günəşli gün olub. Bunların hansı 30 günəşli gündən azdır? Siz sadəcə qrafikin özünə baxa bilərsiniz. Paris, Kopenhagen, Amsterdam şəhərlərində o qədər çox günəş şəkli yoxdur. Onların hər birində günəşli günlərin sayı daha azdır. Əslində, onların hər birində neçə günəşli gün olduğunu hesablamağımıza ehtiyac yoxdur. Yenə də sizə maraqlıdırsa, bu 4 dəfə 6, 24 edəcək. Bu 2 dəfə 6, 12 edəcək. Bu da 3 dəfə 6, iyun ayında 18 günəşli gün edəcək. Bunların hər üçü Paris, Kopenhagen, Amsterdam. Paris, Kopenhagen, Amsterdam hər birinin iyun ayında Venesiya şəhərindən daha az günəşli günü olub. Gəlin davam edək. Gəlin daha bir neçə dənə edək. Bu qrafik fermerin 5 gün boyunca hər gün sahəsindən neçə sıçan tapdığını göstərir. Fermer çərşənbə və cümə axşamı günlərində tapılan sıçanların ümumi sayı qədər sıçan hansı gün tapıb? Yaxşı, gəlin buna baxaq. Hər sıçan şəkli 2 sıçana təmsil edir. Baxın, çərşənbə və cümə axşamı günləri birlikdə olduqda bu barədə 2 yolla düşünə bilərik. Çərşənbə və cümə axşamı günlərinə baxıldıqda 1 sıçan şəklimiz var və 2 sıçan şəklimiz var. Ümumi 3 sıçan şəklimiz var. Başqa hansı gündə 3 sıçan şəkli var? Sadəcə çərşənbə axşamı 3 sıçan şəkli var. Ona görə sadəcə çərşənbə axşamını seçə bilərik. Bunu tapmanın başqa bir yolu da var. Çərşənbə günü sahədə tapılan sıçanların sayı bir şəkil 2 sıçanı təmsil etdiyi üçün çərşənbə günü 2 sıçan, cümə axşamı isə 4 sıçan var. Çünki 2 şəkil var və hər biri 2 sıçanı təmsil edir. Çərşənbə günü 2, cümə axşamı isə 4, cəmi 6 sıçan. Gördüyünüz kimi çərşənbə axşamı 6 sıçan var. Bu şəkillərin hər biri 2 sıçanı təmsil edir. Beləliklə həll etdik. Gəlin davam edək. Avqust ayında Bakıda İstanbuldan bir neçə millimetr daha az yağış olub. Burada bu Bakıdır, bu da İstanbuldur. Hər yağış damlası 6 millimetri təmsil edir. Bakıda 2 yağış damlası şəkli var. İstanbulda 4 yağış damlası şəkli var. Bakıdakı yağış damlası şəklinin sayı 2 vahid azdır. 2 vahid az yağış damlası var. 2 vahid az yağış damlası 2 dəfə 6, 12 edəcək. İstanbulda 12 millimetr az yağış var. Bunu başqa yolla da düşünə bilərik. Bakıda avqust ayında 12 millimetr yağış var. Bunların hər biri 6-dır. Yəni 12. Bunların hər biri 6-ya bərabərdir. İstanbulda 6, 12, 18, 24 mm. 12 mm və 24 mm. Deməli, Bakıda 12 mm az yağış var. 12 mm 24 mm-dən 12 mm daha azdır.